السلام عليكم دستان ویدیو استودیو تن ویدیو یادگار نبود فینه دیان نخوان تماشاگر اینه گورشون دیال بون ملک منزانن باعثوی اران قطعالنگ پرتوتر به تاب دوام دیا داورال توی منافی وقت لبدن مشهور ایدم سیمر مکان خلوموف اردنم اودن ایدم نرولن داوران دوام دتی امی اخمالرم ارد واسلی از عیب تانسری یار نیتردلر. Tomasoslar görüşük diyalı mülkü manzanın toy ören qadqalanlı o qadın pırtatları vəthəb davam ediyə bədəmiş pırtatda yenə də önkiyalı arzulardın nəyət Baxtlı ol ağam İşteş baxtlı ol Mülkü yine var baxtlı ol elmədəmə baxt yardım işte baxtlı yaşam Ağam sen baxtlı ol elmədəmə gül ol yedin qalmadın Baxtlı olun baxtlı yaşam Mülkü mən baxtlı ol Dost baxtlı ol Allah sen gül ol yedin qalmasın Eyyün qədənə toy dik gələli انا حبك والله يا انت حبيبي والله انا حبك والله يا انت حياتي الله انا حبك والله يا انت حبيبي الله انا حبك والله يا انت حياتي الله يلا حبيبي يلا يلا حبيبي يلا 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 حبيبي يلا انا حبك والله Özgül ya kanka, ma gülüp yakıla barga Özgül ya kanka, ma gülüp yakıla barga Gönül oyna boyna, geçti yürgümü dağla Yeterini bolle, nesir yürgümü yağma Yalla habibi yalla, yalla habibi yalla Yalla, yalla habibi yalla, ala habbik valla Yalla habibi yalla Yalla habibi yalla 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 habibi yalla ana habbik wallah
يلا حبيبي يلا انا خبيك والله.